Əgər belə olsa faydası olacaq. Yox, belə olmasa faydası yoxdur. İslah üçün çalışmasaq faydası yoxdur. Qurtuluşun yolu yalnız və yalnız, Allah buyurur, yalnız və yalnız insan islahındadır. Başqa nəsə axtarırsınız, qurtula bilmərsiniz. Özümüzü islah elə söz qurtulacaqsınız. Quran təsdiqləyir mənim bu sözümü. Qurandan sizə söz deyirəm, baxın. Qur'an-ı Kerim'də, yeganə surədə Şəms surəsində Allah Taala 11 dənə biri digərinin ardıcan and içib. Başqa surədə axtarmayın bunu. 11 dəfə and içib. Başqa surələrdə and içib 11 dəfə yox. Bir dəfə, iki dəfə. Yeganə bu surədir ki Allah Taala 11 dəfə and içir. Bir dənə söz deyəcək ona görə. Başlayır belə: "Və Şəmsi və Duhaha." And olsun günəşə. O boyda günəşini and içir Allah Taala. Yer kürəsinə nə böyüdür, böyüdür o günəş. And içir günəşinə. Deyir, onun şüasına and olsun. İki. Buyurur, vəl qəməri izə təlaha. And olsun aya. Ayına and içir Allah Taala. Ondan sonra buyurur, vəl nəhər izə cəllaha. And olsun gündüzə, gün ortaya. Vəl leyli izə yaxşəhə. And olsun gecəyə. Və səmai və mə bənəhə, and olsun səmaya və səmanı vücuda gətirənə. Və ərdi və mə təhaha, and olsun yerə və yeri döşəyənə. Və nəfsin və mə səvvaha, and olsun sənin nəfsivə. Onu gözəl biçimdə yaradana. Fə əlhəməhə, fücurəhə və təqvəhə. Allah deyir, sənin nəfsivə ilham eləmişəm mən. Nəyi? Haqqla batılı ayırmağı. Niyə bu qədər andışdın, ya Rəbbəl aləmin? Bax, bu cümlə üçün. Qəd əfləhə mən zəqqaha. Bu qədər ki andışdın, bax, bu sözə görə. And olsun, and olsun, and olsun. Özün islah eləyən nicat tapdı. Bu qədər anddan sonra. Kim ki özün islah elədi, nicat tapdı. Kim ki başı qarışıb ona, buna, filan kəs niyə belə eləyir, filan kəs niyə eləyir, özün unudub, o nicat tapa bilməz. Arxasıcan buyurur, və qəd xabə məndə saha. Kim ki nəfsin bulaşdırdı, şübhəsiz ki ziyan uğradı. Bu qədər antdan sonra and içir. Cümlə budur. Deyir, mən özdə sənin nəfsivə haqqı batılı ayırmağı vermişəm, ha. Sən haqqla batılı ayıra bilərsən. Qəribə söz deyir Allah Taala. Çox qəribə söz deyir. Və Allahın bizə xüsusi tapşırığıdır. Allahın bizə xüsusi tapşırığıdır. Buyurur, Aleykum ənfusəkum. Sizi sizə tapşırıram. Allah deyir, səni sənə tapşırıram mən. Müğayət ol özündən. Demir, ha, başqasından müğayət ol. Özündən müğayət ol. Elə bir aləmə üz tutmusan, elə bir dünyaya üz tutmusan ki, çox insanları bu dünya aldadıb. Çox mənəm-mənəm deyənləri aldadıb. Çox abidlər axırda küfürlə getdi bu dünyadan, abidlər. Son ləhsədə dedi, Allahım şeytan getdi. Gecə namazı qılırdı, gündüz oruç tuturdu, sonda dedi, mənim Allahım şeytan getdi. Çox alimlər azdı, çox kitab oxuyanlar azdı, çox namaz qılanlar azdı, oruç tutanlar azdı bu dünyada. Özdə vəziyyət elədi ki, vəziyyət elədi ki, axırız zamanda yaşayırıq da, axırız zamanda günah eləmək o qədər rahat. Razısız biz özümdən, o qədər rahatdır günah eləmək. Qabağı kesən yoxdur. Nə günah sizsən elə? Günah sağdan, soldan, önlən, arxadan insanı bürüyüb, hər tərəfli insanı bürüyüb. Nə günah istəyirsən, özdə gün bə gün, il bə il yeni günahlar çıxır meydana. Heç adamın ağlına gəlməz. Adamın ağlına gəlməz, belə günah olar. Axırız zamanda çətindir vəziyyət. Axırız zamanda olacaq ki, insanlar bir ilə, yoxsa bir neçə müddətə, 100 ilin günahını eləyəcək. Bir dənə hədis mən deyim sizə Əl-Əl-Əs-Salamdan. Əl-Əl-Əs-Salam deyir, axırız zamanda yaşayan insanları danışım sizə necə olacaq vəziyyəti. Dər ağa buyur. Dedi, bir dənə sizə misal çəkəcəm, misalla hər şey əldə olacaq. Dedi, buyur. Dedi, elə bil bir nəfərin buğda ambarı var, buğda ambarı. Nə boyda ambar, məsələn?
içinde buğdadır. Buğdalardan bəzi xarab olur deyənə deyirlər, gəlib bütün buğdaları çıxardasınız çölə, o xarabları çıxardasınız, yaxşılar qalsın, təzdən yaxşıları təzdən yığın ambara. Axı xarab qalsa xarab, yaxşıları da xarab edəcək axı. Çox xarablar yaxşıları xarab elədi bu dünyada. Gəlib xarablar çıxsın. Deyir, çıxardırlar, yaxşıları götürürlər, pisləri atırlar çölə, yaxşıları yığırlar. Biraz keçir, deyirlər, yenə də xarab düşüb ora, xarab buğdalar. Deyirlər, niyə təzdən yığmaq lazımdır. Təzdən ambarı tökürlər çölə, yaxşı buğdaları yığırlar kənara, yaxşıları təzdən qoyurlar ambara, pisləri atırlar çölə. Yenə baxırlar, nəsə xarab düşdü ora. Başa düşürsün, nə demək istəyirəm? Axırda deyəcəm, nə demək istəyirəm. Təzdən yenə də deyirlər xarab düşdü, yenə də yığırlar çölə, xarabları çıxardırlar, yaxşıları qoyurlar. Deyib bu iş o qədər təkrarlanır ki, o qədər təkrarlanır ki, o qədər buğda yaxşı buğda azalır ki, axırda o qədər buğda qalır ki, o buğdadan 2 dənə, 3 dənə çörəyə çıxar. İndi nədir mənası deyim? İmtahanlar üz verdikcə pislər çıxır, yaxşılar qalır. İmtahan gəlir, pislər çıxır, yaxşılar qalır. Axırda ovucla o buğda qalır. Axırı zamanda ovucla qalacaq. 2 dənə, 3 dənə çörək çıxacaq. Qutardı getdi. Belə imtihanlarla üzləşəcək. Üzləşirsiniz, üzləşəcək. Bundan da pis imtihanlar görəcək. Rahat gəzə bilmərik. Buyurur, Peyğəmbər buyurdu, Səyəti ələ ümməti zamanun. Ümmətim üçün bir zaman gələcək ki, la yabqa minəl Qur'ani illa rəsməhu. Qur'andan yalnız və yalnız sözlər qalacaq. Qur'ana əməl eləyən olmayacaq. Qur'an qalacaq, əməl eləyən yoxdur. Hamı Qur'andan danışır, əməl eləyən yoxdur. Hədis dedim sizə keçən dəfə də. Çox Qur'an oxuyan var, amma Qur'an o lənət deyir. Arxasıca buyurdu, Arxasıca buyurdu, Vəla minəl İslami illa isməhu. İslamın bir dənə adı qalar. Demirəm, pak insanlar olmayacaq, olacaq. Amma çox insanlar zahirdə müsəlmandır. Zahirdə müsəlmandır. Deyir, çox insanlara müsəlmanlıq nisbəti verəcəklər, amma hədis buyurur, İslamdan çox uzaqdadır o insanlar. Deyir, axırı zamanda məscidlər olacaq ki, baxırsan gözəl. Adamın gözü qamaşır. Amma hidayət nöqtəyi nəzərdən dağınıqdır, darmadağındır, xeyri yoxdur. O dövrdə elə alimlər gələr meydana ki, o qədər pis olarlar ki, yer üzündə o qədər pis alim dünyaya gəlməmişdir. Allah o gündən saxlasın.